sonra Ermenistan hərbi terörist, hərbi rejimin başında duran teröristlerin hayata geçirdiği döyüş planı. İşğalçı Ermənistan ordusu Azərbaycanın dinc əhali yaşayan yerlerini hədəf seçməsi davam edir. Növbəti belə bir xain hücum Goranboy rayonunun Qaraçınar kəndinə edilib. Xoşbəxtlikdən atılan raket patlamayıb. Bu gördüyünüz ballistik raket Goranboy rayonunun Qaraçınar və Ağzıkənd yaşayış məntəqələrinə atılmış raketlərdən bir dənəsidir. Bir neçə raket atılıb. Bu xoşbəxtlikdən patlamayıb. Yəni boş ərazilərə düşdü. Ermənistanın terrorist rejimi tərəfindən atılan ballistik raketlərdən bir dənəsidir. Bu əgər yaxına düşsəydi və patlasaydı bütün kənd infrastrukturundan yaşayış məntəqəsinə ciddi ziyan vura bilərdi. Qeyd etmək istəyirəm ki, bu ərazidə heç bir hərbi obyekt yoxdur. Bu sırf yaşayış məntəqəsinə atılmaqda məqsəd odur ki, Azərbaycanın dinc əhalisinə ziyan vursunlar. Bu dinc əhaliyə ziyan vurma məqsədi də ancaq teröristlərə aid. Ancaq teröristlər belə bir barbarlığa yola addım ata bilər. Gördüyünüz kimi Amana əməkdaşları da ətrafını bantlayıblar. Yani çox təhlükəli bir şeydir. Gördüyünüz kimi nə boydadır. Burada Ermənistan hərbi terörist, hərbi rejimin başında duran teröristlerin hayata geçirdiği döyüş planı. Onlar ancaq dinc əhaliyə hədəf alırlar, dinc əhaliyə ziyan vurmaq istəyirlər. Teröristlər bunlar, hamısı terörist. Hərbi rejim deyil, dırnaq arası hərbi bir rəhmələrdir.